Ötən həftə dollar qarşısında möhkəmlənən avro son günlərdə dəyər itirməyə başladı. Buna səbəb avrozonada artan işsizlik göstəriciləri və kreditorların Yunanistana verdikləri borcu tələb etməsi oldu. Nəticədə 1 avro 1 dollar 14 sent həddinə indi. Son 2-3 gün ərzində biz yenidən dolların güclənməsini müşahidə edirik ki, burada da bir daha Federal Ehtiyatlar Sisteminin növbəti yığıncağı iyun ayında planlaşdırıldığından kredit faiz dərəcələrinin yenidən artırılacağı ilə bağlı bəyanatları bazara müəyyən mənada dollara təkan vermişdir. Ən maraqlı hadisələr isə Türk lirası ətrafında yaşandı. Türkiyədə hakim partiyada baş verən siyasi proseslər bu ölkənin valyutasının ucuzlaşması ilə nəticələndi. Son günlərdə Türkiyədən gələn ən önəmli xəbərlərdən biri Əhməd Davudoğlunun yeni növbəti partiya seçkilərində namizədliyinin irəli sürməməsi ilə bağlı bəyanatı oldu ki, bu da artıq bir gün ərzində, hətta deyərdik bir neçə saat ərzində Türkiyə lirəsinin 6,5% dollar qarşısında dəyər itirməsinə gətirib çıxartdı. Bu həftə neftin qiymətində kəskin dəyişiklik müşahidə olunmadı. Həm Light, həm də Brent markalı neftin dəyəri 1-2 dollar ucuzlaşdıqdan sonra 45 dollar ətrafında sabitləşdi. Qızılda isə qısa müddətli enişin ardından yüksəliş yaşanmağa başladı. Unsiyası 1300 dollara ötən qiymətli metalın 1380, hətta 1400 dollara qədər bahalaşacağı proqnozlaşdırılır. Analitiklər investorların qlobal maliyyə bazarlarında yaşanan qiymət dəyişikliyindən yararlanaraq səhm və istiqraz alqı satqısından böyük mənfəət götürə biləcəklərini önə çəkirlər. Şirkətlər, eləcə də sadə vətəndaşlar, həm Azərbaycan, həm də xarici şirkətlərin qiymət kağızlarını alıb sata bilərlər. Banklar, sığorta şirkətləri, kredit təşkilatları, istehsalla məşğul olan şirkətlər, telekommunikasiya və digər şirkətlər səhm və istiqraz yolu ilə pul cəlb etmək istərkən biz onlara bütün o xidmətləri təqdim edirik. Bununla yanaşı, şirkətlər və sadə vətəndaşlara dünyada gedən iqtisadi və siyasi proseslər, onların maliyyə vəziyyətlərinə təsiri, eləcə də öz pul vəsaitlərindən sərfəli şərtlərlə istifadə etməyin yolları və üzləşə biləcəkləri risklər haqqında məlumatlar verilir.